İnsanlar min illərdir heyvan və bitkilərin genetik xüsusiyyətlərini dəyişdirərək onları öz ehtiyaclarına uyğunlaşdırıblar. Bu əvvəlcə seçmə yolu ilə, təkamül vasitəsilə edilib. Son dövrlərdə isə genetik modifikasiya texnologiyaları ilə sürətləndirilib. Genetikası dəyişdirilmiş heyvanlar və bitkilər. Əhilləşdirilmiş inəklər. Daha çox süd və ət vermələri üçün genetik dəyişikliklərə məruz qalıblar. Məsələn, Holstein inəkləri yüksək süd məhsuldarlığı üçün yetişdirilib. Belgian Blue inəkləri. Bu cinsdə miostatin geni dəyişdirilib. Nəticədə inəklər normadan çox əzələli olurlar və daha çox ət verirlər. Toyuqlar. Daha çox yumurta verən və daha tez böyüyən cinslər yaradılıb. Broiler toyuqları buna misaldır. Cırtdan toyuqlar. Seçmə yolu ilə bəzi toyuq cinsləri kiçildilib və dekorativ məqsədlər üçün yetişdirilib. Pişiklər və pişikcimilər. Ev pişikləri. Seçmə yolu ilə fərqli cinslər yaradılıb. Məsələn, Sfinks, Pers və s. Hipoalerjik pişiklər. Allergiya yaratmayan, genetik modifikasiya olunmuş pişiklər laboratoriyada yetişdirilib. Liger və tayqon. Aslan və pələngiyin süni olaraq cütləşdirilməsi nəticəsində alınan heyvanlardır. Laboratoriya siçanları. Genetik tədqiqatlar üçün xüsusi olaraq dəyişdirilmiş orqanizmlərdir. Ağlı gücləndirilmiş laboratoriya siçanları. Beyin fəaliyyətini artırmaq üçün genetik modifikasiya olunmuş siçanlar tədqiqat məqsədi üçün yaradılıb. İşıq saçan siçanlar və balıqlar. Tədqiqatlar üçün genetik olaraq dəyişdirilərək işıq saçma qabiliyyəti qazandırılıb. Atlar və at kimilər. Yarış, yükdaşıma və kənd təsərrüfatı üçün fərqli cinslər yetişdirilib. Zebroidlər. At və zebra qarışığıdır. Genetik olaraq insanlar bu hibridləri süni şəkildə yetişdirib. İtlər. İtlər ilk əhilləşdirilən heyvanlardan biridir. Canavarların seçmə yolu ilə yetişdirilməsi nəticəsində çoban, ov və dekorativ it növləri yaradılıb. Əhilləşdirilmiş donuzlar. Bu donuzlar ət keyfiyyətini və böyümə sürətini artırmaq üçün dəyişdiriliblər. Genetik modifikasiya olunmuş somon balıqları. Daha tez böyümələri üçün bəzi somon növləri genetik modifikasiya edilib. Qarğıdalı. Əvvəllər kiçik və sərt toxumlu olan bu bitki insan tərəfindən böyüdülərək yumşaq və iri dənəli formaya salınıb. Kömür qarğıdalı. Müasir qarğıdalı genetik olaraq həşəratlara və herbisidlərə davamlı hala gətirilib. Tünd rəngli qarğıdalılar. Mavi, qırmızı, bənövşəyi və s. İnsanlar seleksiya yolu ilə fərqli rənglərdə qarğıdalı növləri yetişdiriblər. Taxıl, tərəvəz və texniki bitkilər. Buğda. Min illərdir seleksiya yolu ilə daha məhsuldar və xəstəliklərə davamlı növlər yaradılıb. Müasir buğda genetik olaraq vəhşi növlərdən çox fərqlənir. Pambıq. Genetik modifikasiya olunmuş versiyaları həşəratlara və xəstəliklərə qarşı daha dözümlüdür. Şirin kartof. Təbiətdə mövcud olan variantları insanlar tərəfindən daha yumşaq və dadlı hala gətirilib. Yabani badam. Təbii badamın bəzi növləri zəhərlidir. Seçmə yolu ilə insanlar onları yeyilə bilən hala gətirib. Qəhvə. Əvvəlcə acı və sərt olan qəhvə bitkisi insanlar tərəfindən yumşaq, dadlı və kafein miqdarı optimallaşdırılmış hala gətirilib. Nanə, reyhan və digər ədviyyatlar. İnsanlar min illərdir bu bitkiləri daha ətirli və dadlı etmək üçün seleksiya edib. Fındıq və qoz. Əvvəl kiçik və sərt qabıqlı idilər. Seleksiya yolu ilə daha böyük və daha az qabıqlı hala gətirilib. Dekorativ və nadir bitkilər. Göy rəngli qızıl güllər və lalələr. Göy rəngli qızıl güllər və lalələr genetik dəyişikliklərlə yaradılan nadir bitki növləridir. İşıq saçan bitkilər. Genetik modifikasiya ilə yaradılmışdır və əsasən dekorativ məqsədlər üçün istifadə olunur. Rəng dəyişən çiçəklər. Bəzi gül növlərinin rənglərinin dəyişdirilməsi üçün genetik modifikasiya ediliblər. Limon. Limon süni şəkildə sitrus meyvələrinin hibridləşdirilməsi nəticəsində yaradılıb. Limon əslində acı portaxal və sitrondan törüyüb. Cır limon. Əvvəllər daha acı idi. İnsanlar onu şirinləşdirərək daha faydalı hala gətirib. Portaxal. O əslində təbiətdə mövcud deyildi. İnsanlar mandarin və pomelo meyvələrini birləşdirərək portaxalı yaradıblar. Pomelonun digər sitruslarla hibridləşdirilməsi. Pomelo və digər sitrus meyvələrinin seleksiyası nəticəsində greyfurt və digər yeni növlər yaradılıb. Pomidor. Əvvəllər daha kiçik idi. İnsanlar onu təkamülləşdirərək iri, sulu və müxtəlif rəngli formalara gətirib. Bənövşəyi pomidor.
antioksidantlarla zəngin olması üçün genetik modifikasiya edilib. Brokoli, gül kələm, Brüssel kələmi və adi kələm eyni bitkinin müxtəlif süni seleksiya formalarıdır. Çin kələmi və turp növləri. Əvvəllər fərqli idilər, lakin insanlar onları birləşdirərək yeni dadlar yaradıb. Banan. Vəhşi bananlar kiçik və çoxlu toxumlu idi. İnsanlar onları təkamülləşdirərək daha iri, toxumsuz və dadlı hala gətirib. Çiyələk. Müasir böyük çiyələklər iki fərqli Amerika növünün hibridləşdirilməsi nəticəsində yaranıb. Qarpız. Əvvəllər kiçik və toxumlu olan qarpız insanlar tərəfindən seleksiya yolu ilə böyük və toxumsuz hala gətirilib. Almalar. Vəhşi alma növləri kiçik və turş idi. İnsanlar onları şirin və iri formaya salıb. Xurma. Seleksiya yolu ilə daha şirin və böyük növləri əldə edilib. Mango və papaya hibridləri. Mango və papaya hibridləri daha şirin və iri meyvələr əldə etmək üçün seleksiya olunub. Gələcəkdə yarana biləcək yeni növlərə dair proqnozlar. Hipoalerjik itlər və digər heyvanlar. Həddindən artıq isti və ya soyuğa davamlı ferma heyvanları. İnsan immun sistemi tərəfindən rədd edilməyən orqanlar yarada bilən genetik dəyişdirilmiş donuzlar. Südündə və ya yumurtasında dərman zülalları istehsal edən heyvanlar. Quraqlığa və çöllüyə davamlı bitkilər. Daha yüksək vitamin, mineral və protein tərkibli meyvə və tərəvəzlər. Öz böcək mübarizə maddələrini təbii şəkildə istehsal edən bitkilər. Küçə işıqlandırması kimi istifadə edilə bilən dekorativ və funksional ağaclar. Bu siyahı daha da genişləndirilə bilər. İnsanların təbiətə təsiri təkcə seleksiya ilə deyil, həm də müasir gen mühəndisliyi ilə artmaqdadır. Sizcə genetik modifikasiyalar bu tempdə davam edərsə, gələcəkdə hansı yeni heyvan və bitkilər yarana bilər? Bu siyahı kifayət qədər uzundur. Çünki insan müdaxiləsi ilə dəyişdirilmiş bitkilər və heyvanlar çoxdur. Əslində müasir dövrdə yeyilən əksər qida məhsulları insanın min illərlə apardığı seleksiya və modifikasiya nəticəsində mövcud olub. Sizcə bu cür genetik dəyişikliklər insanlar üçün faydalıdır, yoxsa təbiətə müdaxilə kimi təhlükəli ola bilər? İzlədiyiniz üçün təşəkkürlər.